təşkil olunmuş 42-də bu qaça-qaç vaxtı hücuma keçmişdi almanlar. Onda öz bayrağını itirən və soldatlarını qoyub qaçan zabitlərin hamısını, rütbələrini götürürdülər tribunal və basırlar cərimə batalyonu, zabitlər. Amma soldatlar belə rotalar, bunlar tərtib olunurdu dustaqlardan. Müharibə zamanı milyonlarla dustağımız vardı da. Yemək də azdı, sonra 15 il, 10 il onun həbsi varsa, ərzə yazırdı ki, xahiş edirəm, mənə icazə veririz, gedim öz təqsirimi, cinayətimi qanımla yiyorum. Ya 10 il, 15 il neçəsi vardı, değişirdi 3 aya, göndərirlər cəbhəyə. Oradan getirirlər, bağınlar, təhvil verirlər. Bir ay belə təlim atmazlar, hücum. Qan yaralandı, anketində yazır ki, məhkum olmamışam. Çox tərhər şey silinir. Burada bizdə 20 mindən çox dustaq var indi də. İndi alıver gedib. Amnistiya verir prezident, güya ki, məsələn, amma düşərgələri də olayla belə bıraxmırlar. Gəl, bıraxım. Hamısında mənim yanıma çox adam gəlir şikayətə. Bunların da çoxu indi yerlilər var da Qarabağlıları. Ərzədir, getmişəm düşərgələrə. Dedim ki, bəs belə, gedərik. Dedim, qazi evində yana getdim. Dedim, mənə 150 motosiklet veririz. Qadı ilə kaleska, üstündə pulemyot. Yaxşı silah, paltar da. Bir 1000 nəfər mən seçərəm. Amma belə təcviz olunmalıdır, sürsat nəzərdən. Və ya saat 8-də yemək varsa səhər, saat 8-15-də olmamalıdır. 8-də düz olmalıdır, çünki dustaq ora-bura baxmamalıdır, mən haradan özümə yemək tapım. Bu var. Və indiki zadla ki, bu necə orduya göndərilir, nə bilim, sigaret, migaret, hamısını uğurur. Ordaca satılda bir neçə, nə üçün satılsa. Ordu təmin olunmalıdır hər şeylə, dövlətin hesabına. Orada heç bir qıtlıq çəkməməli, özü patron, özü qumbara almamalıdır. Bu həmmiş əlinin altında olmalıdır, belə şeylə, qıtlıq olmamalıdır. Amma bizdə kimsə qazanır, o vaxtı da vardı, çünki yadıma gəlir, orada bizim orduda ordumuz hücuma keçib, 3 gün dalbadal döyüşdəydik. 3 gündə bir 20 min nəfər aradan çıxmışdı da, sıradan çıxmışdı, ya ölüb, ya yaralanıb. Amma bunlar bu adamları siyahdan pozmadılar və onların yeməklərini, qəndini, sabunini, tütününü, hər şeyini də ərzaqını yığıb 20 min 3 gün 100 nağd olur, çox. Sonra xüsus adamları var da, apanda bu ərzaqı arxada deyişdirdilər, qaçdaşa. Tutmuşdular bir dəsə, elə hamısı orada başqa ilə güllərədilər cəmatın, belə şeylər də vardı. Burada, amma burada bizdə müharibə elədir ki, əgər doğrudan xalq müharibə deməli, vəziyyətindədirsə, onda hər şey müharibə tabi olmalıdır. Və baş komandanlıq tərtib olunmalıdır, bilməm neçə nəfər tərkibdə. Və bütün idarələr, naziliklər, bütün müəssisə hamı tabi olaraq.